Salam əziz tamaşaçılar, bizi daim izləyən hörmətli izləyicilərimiz. Hər həftə olduğu kimi bugün də bazar ertəsi və canlı olaraq sizlərin görüşünə gəlmişik 13-15-də həkim işində və bugün çox vacib məqamlara toxunacaq, maraqlı mövzularımız olacaq. Çox güman edirəm, çox ümid edirəm ki, hər kəs yaxşıdır, yaxşı olmağa çalışırıq hamımız birlikdə bu çətin günlərdə. Hörmətli tamaşaçılar, çox təəssüf olaraq ki, yolxanların sayı, COVID-19-a yolxanların sayı azalma müşahidə etmirik və bu bizi həyəcanlandırır, bu bizi təşviş edir. Ona görə mütləq olaraq diqqətli olmalıyıq. Özümüzü və yaxınlarımızı bu virusdan qorumaq üçün nə etməliyik? Sosial məsafəyə gözləməliyik, maska taxmalıyıq, ictimai nəqliyyatdan lazım olduqca istifadə etməməliyik və əllərimizi tez-tez yumalıyıq. İnanın ki, bu qaydalara biz rəyət etdikdə hər şey çox qaydasında olacaq və azalmaların sayı azalacaq. Ona görə mütləq bunlara əməl edin. Çünki biz birlikdə güclüyük. Azərbaycan Respublikasının ərazisində COVID-19 ilə bağlı olan dünənə 28 iyun 2020-ci ilə olan vəziyyət haqqında sizlərə tanış edim. Yolxanların sayı 534, sağalanların sayı 307, ölüm sayı 5. Ümumi yolxanların sayı 16.424, ümumi sağalanların sayı 9.026 və ümumi ölüm sayı 198-dir. Belə. Həkim işinə Brizel Göz Klinikasının sponsorluğu ilə baxırsınız. Brizel Göz Klinikası 2007-ci ildən fəaliyyət göstərir. Klinikamız müasir texniki avadanlıqlarla təchiz olunub və göz ilə bağlı bütün istiqamətlərdə lazımi müalicə və cərrahi əməliyyatları həyata keçirir. Kataraktan istənilən növü inəsiz, ağrısız ultrasəs metodu ilə icra olunur. Əməliyyat zamanı Amerika istehsalı olan monofokal və trifokal linzalar implantasiya olunur. Eksimer lazerin PRK və LASIK üsulları ilə cəmi 7 saniyə inəkdən ömürlük qurtula bilərsiniz. Glaukoma çəp gözlü keratokonus, blefaroplastika, ptoz əməliyyatları həyata keçirilir. Diabetik retinopatiya və digər göz xəstəliklərinin diaqnostika və müalicəsi uğurla həyata keçirilir. Ünvan Bakı şəhəri Maqsud Əlizadə 46, telefonlar 012-541-1900, 055-551-2400, İnstagramda Brizel Alt Xət Klinik. Bizim çox maraqlı mövzumuz var, amma ilk öncə mən istərdim bizim həkimlərə öz təşəkkürümü bildirim. Bax, bu mübarizədə hal-hazırda da növbələrlə gecə-gündüz işləyən, ailəsindən uzaq olan bütün ön sıralarda olan həkimlərimizə mən təşəkkürümü bildirmək istəyirəm hər kəsin adından. İstəyirəm ki, onlar da özlərini qorusunlar və Ultanırdan onlara çoxlu güc istəyirəm ki, bax, bu mübarizədə qalib vəziyyətdə çıxaq və inanıram ki, biz belə qalib olaraq çıxacaq. Çox maraqlı mövzumuz var. Əslində, mənim üçün çox maraqlıdır. Azərbaycanda ilk dəfə əməliyyatsız rinoplastika, yəni burunun şəkilləndirməsindən danışacaq. Plexir cihazı haqqında biz sizinlə 1-2 həftə öncə görüşmüşdük və Azərbaycanda bu plexir cihazı ilə əməliyyatsız göz qapağı əməliyyatları haqqında danışmışdıq. Göz qapağının artıq ətin götürülməsi. Bax, bu günləri isə burunun şəkilləndirməsini danışacaq. Mənim üçün çox maraqlıdır. Qonağım plexir cihazının Azərbaycan və Rusiya üzrə təlimçisi, əməliyyatsız blefaroplastika üzrə qızıl standart nominasiyasının sahibi, Beynəlxalq Medikal Estetik Akademiyasının üzvü doktor Samira Mehdiyevadır. Xoş gəlmişsiniz, Samira xanım. Xoş gördük, günəm. Necəsiz? Yaxşı, yaxşı, şükür Allaha. Yaxşı olmağa çalışırıq. Bəli, yaxşı olmağa çalışırıq. Samira xanım, ilk öncə istəyirəm bir qısa da olsa müraciət edək. Maska taxmayanlar, sizi tanıyanlar, sizə inananlar, bax, sizin sözündən sonra maska taxmağa başlasınlar. Bəli, yəni siz çox gözəl qeyd etdiniz ki, artıq son zamanlar daha da xəstəliklərin, yəni bu yoluxmanın daha da sayı artmışdı. Hətta belə deyək, əvvəllər bir çox inanmayanların da artıq ətrafında, qohumunda və yaxud qonşusunda artıq tez-tez rastlanılır. Və sözsüz ki, güc birlikdədir. Əgər maskadan hər bir vətəndaş, hər bir insan istifadə etsə, sözsüz ki, bu azalmaya və bizim xeyrimizə gedəcək. Sözsüz ki, hamı taxsa daha nəticələr də gözəl olar və azalma olar və bu, hər birimiz üçün də sosial həyata, yenidən dönməyimizə də çox müsbət təsir edir, əlbəttə ki. Çox təşəkkür edirəm. Biz də buna çox ümidliyik ki, hər şey yaxşı olacaq və çox qorxa-qorxa işə gedirik, çalışırıq. Samira xanım, ümumiyyətlə, bax, plexir, bizə birinci dəfə baxanlar, bir-birsinlər ki, plexir nədir və sonra keçək onun burunda tətbiq etdiyini sizin metodikada hətta. Bax, bunu haqqında ilk olaraq plexir nədir?
Bəli, ilk olaraq hər zaman qeyd edirik, hər zaman da yeni tamaşaçılara görə, yeni izləyicilərə görə qısa bir girişlə hər zaman məlumatlandırıram. Plexer cihazı tibbi və estetik bir cihazdır. 20-dən çox dünya üzrə kliniki raportları sertifikatlaşdırılmış, patentləşdirilmiş bir cihazdır. Yumşaq cərrahiyə sayılan, lazer texnologiyası ilə deyil, plazma texnologiyası ilə çalışır və plazma bizim bildiyimiz maddənin 4-cü agregat halı olan ionlaşdırılmış qaz. Çünki hər zaman bunu qeyd eləmək istəyirəm, lazer texnologiyası ilə bunu səhv salırlar, plazma texnologiyasıdır. Və yumşaq cərrahiyədir. İlk olaraq da onu da qeyd edeyim ki, cihazın heç bir əks göstəricisi, əks təsiri yoxdur. Çünki hər zaman göz qapaqlarına biz bunu vurgulayırıq və o zaman da hər bir kəsində sual olur ki, ziyanı olub-olmadığına dair tibbi və estetik cihazdır, əks göstəricisi yoxdur. Və əsas mövzumuza keçək. 2017-ci ildə siz tərəfdən ilk dəfə olaraq əməliyyatsız, ilk dəfə plexer cihazını burunda, burun kiçiltmək üçün istifadə etmişsiniz. Mən belə başa düşdüm, sizdən öncə bütün dünyada bunu edən olmayıb. Yox, dünyada olanlar olub, sadəcə Azərbaycanda olaraq, Azərbaycanda ilk olaraq bizim estetikdə mən tərəfdən keçirildi 2017-ci ildə. Bir müddətdən sonra daha böyük bir belə marağa səbəb oldu. Düzdür, artıq Azərbaycanda bundan icra eləyənlər var plexer cihazı ilə. Sizin artıq treninqləri keçən həkimlər. Bəli, sadəcə belə deyək, hər bir həkimin öz yanaşması, öz metodikası vardır. Yəni, bu burun şəkilləndirmə, kiçiltmə yalnız burunun üzərində, belə deyək, yəni burun iki hissiyə, daxili və xarici hissiyə bölünür. Bizdə plexer cihazı burunun xarici, yəni sümük, qığırdaq hissəsində deyil, yalnız üzərində, toxuma hissəsində, belə deyək, köbut desək, deyirlər, ətli burun. Kiloidlı burunda, yəni artıq toxmanın sayəsində kiçiltmə və şəkilləndirmə icra olunur. Görüntüləriniz varsa istəyirəm ki, görüntülər də gəlsin, ən maraqlısı. Və hansı burunlar, bax, ümumiyyətlə, kimlərə etmək olar? Ətli burun dediniz, yəni enli burun bu nəzərdə tutulur, elə mi? Bəli, bəli, ətli burun. Çünki çox saylı bizə müraciətlər olur, bunu səhv salırlar. Məsələn, daxili hissənin problemi varsa, bu mütləq və mütləq cərrahiyyə yolu ilə həll olunmalıdır. Çünki sümük və qığırdaq hissədə biz çalışmırıq plexer cihazı ilə. Yəni, o pasiyentlərimiz ki, hansıların ki, çəpər əyrintisi və yaxud ümumiyyətlə nəfəs almada, tənəffüsdə problemi varsa, bu plexer cihazı ilə mümkün deyil. Bəli, biz yalnız xarici hissəsində və şəkilləndirmə, kiçikləşmə, bəli, kiçildirmə və bir çox da cərrahiyyə yolu ilə həll olunmayan, yəni üst hissədə ətli burun hissələrini biz bilirik ki, cərrahiyyədə biraz o qədər də mümkün olmur. Bu, plexerlə daha rahatdır. Bəli, o ətli burunlarda çox da uğurlu alınmaya bilər və onu hətta bunu cərrahlar bunu müzakirə edirlər. Samirə xanım, mən keçən dəfə də sizinlə söhbətimlə mən bir şey məqam xoşuma gəldi. Mən onu qeyd etmək istəyirəm ki, sizdə mən onu gördüm ki, lazım deyilsə siz onu deyirsiniz ki, lazım deyil. Yəni, yox, gəl edin, baxaq filan. Bax, bu nüansı mən sizdə birinci dəfə görüşümüzdə hiss etdim. Çox, yəni, bəyəndim ona görə qeyd edirəm ki, yəni, göstəriş yoxdursa siz onu etməyəcəksiniz. Əlbəttə ki, əgər göstəriş yoxdursa sözsüz ki, pasiyent özü də narazı qalacaq. Çünki göstərişi yoxdursa gözlədiyi, gördüyü, özünün gözünə göründüyü qüsur olmaya bilər. Sadəcə belə deyək, o bir fikir olaraq beyninə salır pasiyent onu. Biz ilk gördüyümüzdə o nüansları, o belə deyək, qüsurları görmürük və ona görə ehtiyac olmadığında sözsüz ki, biz pasiyenti qəti şəkildə götürmürük. Və prosedura necədir? Ağrılıdır, neçə seansdan keçir? İlk öncə onu qeyd edeyim ki, prosedur narkozsuz, yerli keytmə, yəni topikal olaraq keydilir. Sözsüz ki, bəzi pasiyentlər daha həssas olduğu üçün biz onları inyeksiyayla, lokal olaraq da keydə bilirik. Keydildikdən sonra prosedur olaraq bu artıq burunun
yani derecesinden, kusurundan, etliliğinden, yani kiloidli burundan asılıdır. Bu 3 saatten 5 saatte can çekebilir bazen. Bəli. Ve bir şey de qeyd eləmək istəyirəm. Bir çox izleyicilerimiz, pasiyentlerimiz bu sualı çok tez-tez sual verir ki, nəticə neçə müddətli olacaq. Qeyd eləmək istəyirəm ki, bu hər hansı bir dolğularla, hər hansı bir inyeksiyalarla müvəqqəti olan nəticə deyildir. Bu yumşaq cərrahiyə sayıldığı üçün kiçiltmə və şəkilləndirmə ömürlükdür. Eynən, yəni cərrahiyə əməliyyatından sonraki kimi nəticə ömürlükdür. Burun dərisində epidermis qatını. Bəli, epidermis ətli hissələrində. Baxın, bura çox bir, qeyd edeyim ki, bir balaca da həkimin heykəltaraş olmağı da mütləqdir. Çünki var ki, burun sadəcə kiçiltməyə ehtiyacı var. Şəkil olaraq, şəkilləndirmə, yəni görünüş olaraq çox düzgün burundur. Sadəcə biraz həcimli burundur. Bu zaman biz yalnız kiçiltmə həyata keçiririk. Yalnız pasiyentlər var ki, kiçiltmədən də əlavə, burun belə deyək, pərələrində, burun dəliklərində asimetriya, məsələn, sol burun pərəsi sağdan bir balaca böyük. Onu düzəldə bilirsiniz. Bəli, bəli. Və yaxud əməliyyatdan sonra burun dəliklərinin asimetriyası, sol kiçik, sağ böyük və yaxud kəskin şəkili dairəvi olaraq pozuntusunda biz bunu kiçiltməkdən əlavə tam şəkilləndirə bilirik. Siz böyüyü, siz necə olur? Yəni biri böyük, biri kiçikdirsə, siz onu kiçiyi böyüdürsünüz. Bəli, biz belə deyək. Əgər bu mövzu dəliyə, burun dəliyinə aiddirsə, kiçik dəliyi biz böyük dəliyə uyğun olaraq asimetriyanı aradan qaldırırıq. Və yaxud da bir ümumiyyətlə burun pərəsi böyük qalıb, bir burun pərəsi kiçik və biz böyüyü kiçiyə uyğun. Yəni biz yalnız köbut desək kiçildirik. Yəni həcimləndirmə o artıq bəzi əməliyyatlardan sonra hər hansısa bir dolğularla icra olunur. Bizdə bu deyil. Bizdə sırf şəkilləndirmə, kiçiltmə, asimetriyanın aradan qaldırılması. Təqribi olaraq neçə burun düzəltmisiniz? Təqribi olaraq, belə deyək, ilk yadımdadır 2017-ci ildə bir ideya olaraq fikrimə gəldiydə çox ehtiyatla mən buna yanaşırdım. Çünki bu rastlanan bir prosedur deyildi pleksirla və ümumiyyətlə ağla gəlməz bir şəkildə görünürdü. Çox ehtiyatla, ilk öncə çox yaxın, belə deyək, güvəndiyim, mənə güvənən, rəfiqələrimdən və yaxud güvənən pasiyentlərdən çox belə deyək, biraz ehtiyat edərək başladım. Yalnız sonradan artıq gözəl nəticələri, pasiyentin razılığı və kəskin şəkildə doğrudan da dəyişiklik görəndən sonra artıq bunu biz tam rahatlıqla pasiyentlərə təklif etməyə başladıq. Çox pasiyent deyəndə ki, biz necədir? Çox pasiyent mən ümumiyyətlə götürmürəm. Yəni, ilk öncə pasiyentdən sorğu-sual biz keçiririk. Əgər çəpər əyrindisi varsa, yəni tənəfüsündə narahatçılığı varsa, gec-tez pasiyent onsuz da yəni cərrahi əməliyyatı üst tutacaqdır. Bəli. Bəli, əgər üst tutacaqsa pasiyent, biz sözsüz ki, onu ilk növbədə elə cərrahiyyə yönləndiririk. Var ki, pasiyentlərin fobiyası vardır, tək kəskin şəkildə cərrahiyyə istəmirlər. O zaman artıq pasiyenti biz qəbul edirik və bir çox pasiyentlərdən imtina edirik. Yəqin ki, bunu izlədikdə bir çox pasiyentlər də görəcək, biləcək ki, bir çoxunu çox az sayda və çox ətli. Sırf biz əmin olduqda ki, bu cərrahi ilə qalın, köbu desək, qalın burun ətidir və biz bilirik ki, cərrahiyyədə sümük və qığırdaqlar şəkilləndirir və dəri qalındırsa burun nahiyyəsində bu cərrahiyyədə biraz belə deyək, narahatçılıq yaradır, yəni yığılmasında. Yəni, əgər cərrahiyyəlik deyilsə, rahatlıqla biz bunu götürürük. Ona görə çox az sayda götürürəm, amma yalnız çox problemi olan pasiyentlər. Çox problemləri və nəticə görəcəyini. Bəli, ehtiyacı olan pasiyentlər. Bəli, ehtiyacı olanlar. Yan təsirləri nədir, əks təsirləri nədir, fəsadları nədir? Yəni, insanların daha çox yeni bir metoda getdikdə, ümumiyyətlə, onlar bilmək istəyirlər ki, yeri qalır, izi qalır.
Bak, bu haqda deyirdiniz. Bəli, əks təsiri göstəricisi cihazın yoxdur. Mən hər zaman vurğulayıram. Əks nəticə, az nəticə, yalnız 100%-lıq biz nəticəni almaq üçün qeyd etdiyim kimi 50%-i həkimin üzərinə düşdüyü qədər 50%-i də patientdən asılıdır. Yəni 100%-lıq nəticə yalnız həkim və patientin arasında doğrudan da bir-birlərini məsuliyyəti daşımaqlarıdır. Patient doğru, düzgün, əgər bərpa dövrünə baxımı düzgün məsuliyyətlə həyata keçirirsə, heç bir fəsad mümkün deyil. Yalnız hər zaman biz bunu qeyd edirik. Bugün də qeyd eləmək istəyərdim ki, Plexer cihazı adıyla hal-hazırda başqa bir yerlərdən də bizə patientlər gəlir və biz yenə də qeyd edirəm, araşdırdığımızda fəsadlı burunun Plexer cihazı ilə icra olunmadığı yalnız həkimin patientə belə bir məlumatı. Çünki Plexer çox geniş yayılmış belə deyək, cihazdır. Geniş yayılmış deyəndə ki, çox gözəl nəticələri və patentli sertifikatlı olduğu üçün bunun adından çox istifadə edənlər var. Bəli, adi elektrokoagulyatorla bu prosedurları həyata keçirənlər var ki, bəli, o halda burun səthində problemlər yaşana bilər. Ona görə hər bir patientdən hətta xahiş edərdik ki, mütləq siz həkimə müraciət etdikdə bu prosedurlarda mütləq cihazın görünüşünə və Plexer olub-olmadığına dair ətraflı məlumat alsınlar. Hörmətli tamaşaçılar, mən istərdim, Samirə xanıma sualınız varsa, mütləq bizə canlı bağlantı ilə qoşula bilərsiniz. 012-404-3110 bizim telefon nömrəmiz və İnstagramda həkim alt xətt işçi səhifəsinə suallarınızı verə bilərsiniz. Doktor özü cavablandıracaq. Samirə xanım, nəticələr neçə vaxtda müəyyən olunur? Bax, yəni ilk 3 ay ərzində olur, dərhal olur. Dərhal prosedur zamanı biz artıq, mən artıq burnun kiçilməsini və patient özü də burnun kiçilməsini artıq müşahidə edə bilir. Sözsüz ki, biz buxarlatdığımız üçün toxumanı dəridə şişkinlik olur. Yalnız bu cəmi 4-5 gün nəzərə cəlb edilməyəcək dərəcədə yalnız patientin özü hiss edə bilir ki, burun dəliklərində şişmə, ümumiyyətlə burun nahiyyədə yüngül bir şişmə var. 4-5 gün ərzində, necə ki biz blefaroplastika icra etdiyimizdə 4-5 gün ortalama şiş olarsa, həmçinin də burun prosedurunda 4-5 gün yüngül, yəni yalnız patientin özü hiss edəcəyi qədər şişkinliyi olur. Yaralar, ümumiyyətlə bərpa dönümü 10 gün ərzində tam olaraq artıq yara düşdüyüdən sonra, demək olar 10 gündə artıq patient kəskin şəkildə kiçiltməni və şəkilləndirməni görür və ayın sonuna can sözsüz ki, burunda bərpa getdikcə bu nəticə daha da 100%-lı olur. Bilirsiniz nə maraq? Baxın, yaşla əlaqədar olduqda biz burun ətrafında mimiki qırışlar əmələ gəlir və biz onu botulotoksinlə hətta aça bilirik. Bax, o xətləri də, yəni burun ətrafı olan vertikal xətləri, mimiki qırışları da Plexerlə götürmək olur. Baxın, əgər siz özünüz qeyd edirsiniz, əgər bu mimikidirsə, mimiki biz bilirik ki, artıq 30 yaşdan sonra dəri öz elastikliyini, öz kolagenini artıq sintezi azaldığı üçün, elastikliyi itirildiyi üçün artıq və köbut belə müqayisə eləyək, dəri ilə idarə edən artıq bizim əzəl olur. Və əzələ bizim mimiki göstəricisi olduğu üçün biz güldüyümüzdə, hərəkət etdiyimizdə əzələ artıq dərini idarə edir və ona görə də sırf mimiki əgər qırışlardırsa, bunu Plexer cihazı ilə azaldmaq olar. Yalnız aradan qaldırmaq üçün sözsüz ki, biz birbaşa əzələyə təsir görsətmək. Bu da ki, hansı ki, botulotoksinlə və digər inyeksiyalı prosedurlarla icra eləmək olar. Aydındır. Bu isti havada Plexerə əks göstəriş var, yoxsa qoruyucu kremlərlə? Baxın, bəzi prosedurlara qətiyyən heç bir əks göstərici yoxdur Plexer cihazında. Məsələn, əgər patient melazma kimi hər hansı bir daxildən gələn aktiv fazada olan ləkələrdirsə, bu aylarda sözsüz ki, iyun-iyul aylarında
biz məsləhət görmürük. Yəni daha birincisi ona görə ki bu daxildən aktiv fazada ola bilər. Yəni bizim götürdüyüm aradan qaldırdığımızda residiv riski arta bilər. Və daha yaxşı məsləhət də olur bu sentyabr ayından. Bu ləkələrə aiddirsə. Burun proseduru desə, yəni burun proseduru bizdə buxarlanır. Artıq toxuma buna, həmçinin də törəmələrin aidiyyəti var. Yəni intradermal nevuslardır, papilomalardır. Bunları biz rahatlıqla hər fəsildə aradan qaldıra bilərik. Həmçinin də burun proseduru yay, qış fəsildən asılı olmayaraq çox rahatlıqla yay aylarında da icra edə bilirik. Göz qapağında blefaroplastika icra edirsinizsə, eyni zamanda burnu etmək olar, yəni pasiyentin istəyinə bağlı olaraq? Bəli, göstəriş olaraq heç bir əks göstərici yoxdur. Yalnız pasiyent üçün, biz bilirik ki, göz ətrafı praktiki dermal bazası olmadığı üçün şişkinlik daha nəzərə cəlb eləyə olan olur. Və üst göz qapaqları, alt göz qapaqları icra olunarsa, üstəlik də burun, bu yalnız pasiyent üçün biraz bərpa dövrünün, yəni şişkinliyə görə diskomfort ola bilər. Bunu sözsüz ki, biz artıq pasiyentin özünə deyirik, məlumatlandırırıq. Pasiyent var ki, belə desəkdir, hər ikisindən də eyni zamanda çıxmaq istəyirəm, ona görə keçiririk biz eyni zamanda. Yox, əgər pasiyent biraz yaşları daha çoxdursa, o zaman sözsüz ki, 10 gün aralıqla biz proseduru icra edirik. Yəni, göz qapaqlarını keçirdiksə, 10 gündən sonra və yaxud 4-5 gündən sonra artıq şişkinliyi yatdıqdan sonra biz burun və yaxud da paralel olaraq başqa prosedurlar da icra edirik eyni zamanda. Və sağalma bayaq siz dediniz, amma bu pleksirdən icra etdikdə dəridə nöqtəvari qabıqlanma olur da, sağalma kimi. Bax, onlar neçə vaxtı tam itir? Ən çox verilən suallardır bizdə hətta belə yayımlayanda şəkilləri həmən prosedurdan sonra bu qara nöqtələr nə zaman gedəcək deyə. Qara nöqtələr bizim sublimasiya etdiyimiz artıq toxumadır. Biz onu həmən prosedur zamanı məhlullarla belə deyək silsək, dəri ağdır, yəni o nöqtəsiz. Belə bir kiçik bir müqayisə edək. Biz məsələn kibriti yandırdığımızda, yandıqca qaralar. Yəni, bu ölü, həmçində dəridə də ölü toxumadır artıq, belə deyək, buxarlanmış, sublimasiya olunmuş toxumadır. Biz onu silsək, həmən prosedur sonrası onlar olmaya bilər. Yalnız biz onu nəyə görə saxlayırıq ki, dəri daha bərpa dövründə hazır bir qabıq olaraq, bir qoruyucu olaraq saxlayırıq və onlar ortalama 7-8 günə, 6-7-8 günə tam olaraq, yarı olaraq dökülür. Yəni, normal həyata bir həftədən sonra qayıda bilir pasiyentlər? Hər bir prosedurda yox, bəzi prosedurlarda şişmə olmur. Pasiyent rahat, qoruyucu tonallarla, rahat öz sosial həyatına, rahatlıqla ictimai qayıda bilir. Biz blefaroplastika dəri ətrafında danışanda, siz keçən dəfə söylədiniz ki, daha çox nəticə yaşlı dəridə olur, nəinki cavan dəridə. Burunda nə müşahidə etmişsiniz bax nəticə? Burunda da həmçinin fleksor cihazı ümumiyyətlə belə deyək, çox sevir problemləri. Belə deyək, həll etməyi, böyük problemləri. Ona görə əgər burun çox ətlidirsə, çox kiloidlı burundursa, çox gözəl nəticə və kiçiltmə baş verir. Yox, biz müayinə zamanı əgər pasiyentin epidermal dəri çox nazik olarsa, o zaman sözsüz ki, heç bir nəticə də əldə etmək olmur. Yəni, nə qədər çox ətli, kiloidli burun olarsa, o qədər də istədiyimiz şəkilləndirməni və kiçiltməni həyata keçiririk. Çox təşəkkür edirəm. Telefon xəttimizdə Rəhlə xanım var. Buyurun, salam. Salam, xoş gördük. Sualım Samirə xanımadır ki, mən 2 ilə yaxındır əməliyyat elətdirmişəm. Mən də tip kəsildir, nəfəs ala bilmirdim bu çəpər əyriliyi. Bir də azca yığıldı. Sadəcə olaraq sol tərəfdə o içərdə şişələdə qalıb və gizildir və çox narahat edir məni görünüş baxımından da. Sanki bir tərəfi balacadır, bir tərəfi böyükdür. Ömrəmiz eləsəm bu problemi aradan qaldırmaq olar yoxsa yox? Rəhlə xanım, çox sağ olun, təşəkkür edirəm. Çox tez-tez bizə bu müraciətlər olur. Burun pərələrində tikiş kiçildimədən sonra burun kənarlarında tikiş izləri, həmçini də bulxorun hissədə burun dəliyinə
tikişlerdi. Həmçini də cərrahiyyənin dəlikdə asimetriya olan hissələridir. Çox rahatlıqla əgər dəlikdə forması, burun dəliyində forma əyrintisi varsa, asimetriya varsa, tikiş izləri varsa. Yəni belə deyək, indi izləyicimizin çox dəqiq mən başa düşə bilmədim sırf hansı yerdədir. Belə bir qısa bir məlumat verim. Əgər siz bəli, xaricdən onu görə bilirsinizsə, güzgüyə baxdığınızda, əgər siz o tikişi görürsünüzsə, gözlə görüləcək dərəcədədirsə, çox rahatlıqla pleksir cihazı ilə aradan qaldırmaq olar onu. Yəni görülürsə. Buna görə mütləq bir dəfə konsultasiyaya gəlirsiniz bəli, və müayinə. Kompleksləriniz. Əslində bu burun əməliyyatları və əməliyyatdan bax görürsüz uğursuz əməliyyatları o insanlarda o daxili narahatçılığa səbəb olur və bu metodlardan o narahatçılığı götürmək və o yəni ki insanları nə qədər xoşbəxt edə bilir. Ona görə siz belə estetik cərrah doktor olaraq, yəni həqiqətən insanları xoşbəxt edirsiniz. Bu çox vacibdir, həm göz ətrafında söyləyirəm. Bir də üzdə ümumi olaraq dərini pleksirlə yəni tam cavanlaşdırmaq məqsədi ilə. Baxın, bu ən sevdiyim, ən çox rahatlıqla pasiyentlərimə tövsiyə verdiyim bir prosedurdur. Bütün üz proseduru zaman olaraq biraz zaman ala bilər. Yəni prosedur zamanı 3 saat keçirilə bilər. Yalnız elə bir belə deyək, elə bir pasiyentimiz olmayıb ki, bu prosedurdan hər hansısa bir kiçik bir narazıçılıq olsun. Sözsüz ki, biraz reabilitasiya dönəminə görə, biraz görüntü olaraq pasiyentlərdə sıxıntı yaşayana bilər, yəni işə görə. Bəli. Bu, əksinə bütün üz olmağına baxmayaraq, yaralar çox qısa zamanda, yəni blefaroplastikada ortalama 7-8 günə yaralar bərpa olarsa, ümumi üzdə faceliftik biz onu adlandırırıq. Faceliftingdə 5-6 günə yaralar sağalaraq, tam olaraq tökülür. Və mən deyərdim ki, hər hansı bir müvəqqəti inyeksiyalardır, hər hansı bir kosmetoloji inyeksiyalı prosedurlardan ən yaxşısı, ən çox sevdiyim və ən gözəl nəticə verən yaş məhdudiyyətini qeyd edeyim. Çünki bir çox zaman müraciət edirlər ki, yaşım 22-dir, olarmı bu bütün üzə? Yaş məhdudiyyəti yoxdur. Yalnız sözsüz ki, pasiyent müayinəyə yaxınlaşmalıdır. Biz ehtiyac olub-olmadığına dair artıq məlumat verəcəyik. Effekt olaraq, nəticə olaraq məsamələrin azaldılması, ümumi bütün üz rənginin tonlaşdırılması, bütün çapıqlar, qırışlar və qeyd edeyim ki, üçüncü tip gənc kolagen 30 yaşdan sonra sintezi dayandığı üçün və üzdə sırf üçüncü tip gənc kolagenin sintezini artırdığı üçün üzdə çox gözəl, çox gözəl nəticə olur və bu proseduru mən hər zaman qeyd edirəm, rahatlıqla mən pasiyentlərə tövsiyə edirəm. Blefaroplastika əməliyyatı olmuş və onun kəsiyi pasiyenti narahat edirsə və onun yeri bilinirsə, çapıq kimi qalıbsa, onu pleksirdən necə götürmək olur? Əgər göz qapaqlarında cərrahi əməliyyatından sonra hipertrofik, hipotrofik çapıqlar, yəni səti natarazlıq varsa cərrahiyyədən sonra, tam olaraq pleksirlə çox rahatlıqla bir və yaxud iki bu hipertrofik çapıqlardan, yəni tikiş izindən asılı olaraq bir-iki seansa bölünə bilər. Yalnız əsas odur, pasiyent güzgüyə baxdığında natarazlıq dəri səthində hiss edirsə, bu aradan qaldırılacaq. Sırf çox xət, ağ xət olaraq narahat edirsə, bu artıq melaninin sintezinin, yəni pozulmasıdır. Xətt olaraq da onu da minimuma indirəcəyə qədər. Yəni tam demək olar ki, cərrahiyyənin izini 100% ilə dəyərləndirsək, 80%, 90% aradan qalır. Köhnə izləri götürə bilər. Səmirə xanım, bizim pasiyent tamaşaçıların daha çox maraqlandığı bax sualların içində budur ki, hansı xəstələrə əks göstərişdir və belə bir sual var ki, epilepsiyası olan insanlar pleksirdən istifadə edə bilərlərmi? Bu, bilirsiniz necədir, yalnız şəkərli diabet pasiyent xəstəsi olarsa, yəni hər hansı bir inyeksiyalarda şəkərli diabetə görə oturarsa, o zaman olmaz. Bu da pleksir cihazının əks göstəricisi deyil, yalnız bu xəstələrə biz bilirik ki, bərpa pis getdiyi üçün ümumiyyətlə tövsiyə olunmur hər hansı bir əməliyyatlar. Yalnız şəkərli diabet yəni çox yüksək deyilsə və pasiyentin ümumiyyətlə bədənində hər hansı bir travma normal şəkildə bərpa olunursa,
rahatlıkla geçirilir. Başka onkoloji hastalara çok rahatlıkla prosedür geçirilir. Yani bir çok prototip olan elektrokoagülatorlarla çok pis vəziyyət yaranabilir onkoloji hastalara geçirilirse. Çünkü elektrik cereyanıyla çalışırlar. Plexer təbii plazma ile çalıştığı için ve insan vücudundaki istilik enerjisiyle çalıştığı için onkoloji hastalara da çok rahatlıkla biz prosedurları geçirik. Belə desek, heç bir əks təsiri göstericisi yoktur. Çok güzel, çok teşekkür ederim. Bugün studiyamıza geldiniz, maraqlı məlumatlandırdınız. Hörmətli tamaşaçılar, mövzumuz əməliyyatsız rinoplastikaydı. Azərbaycanda ilk dəfə icra olunan plexir cihazı ilə və qonağımız plexir cihazının Azərbaycan və Rusiya üzrə rəsmi təlimçisi, əməliyyatsız blefroplastika üzrə Qızıl Standart nominasiyasının sahibi Beynəlxalq Medikal Estetik Akademiyasının üzvü Dr. Samirə Mehdiyeva idi. Qısa reklam fasiləsindən sonra biz yenidən studiyada olacağıq. Qısa reklam fasiləsindən sonra yenidən biz studiyadayıq. Artıq ikinci qonağım da bizləndir. Fasilə vaxtı biz elə COVID-19 ilə bağlı öz təəssüratlarımızı, həyəcanımızı bölüşdük doktordan. Həqiqətən çox həyəcanlıyıq. Mütləq olaraq inanmayanlar artıq məncə yoxdur, amma inanmayanlar varsa artıq inansınlar, bəsdirin. Yəni, inanmaq vaxtıdır, maska taxın, ciddiyyətə alın hər bir vəziyyəti. Bugünləri biz göz xəstəlikləri yaşa bağlı, yaşla yaranan torlu qişa xəstəlikləri haqqında danışacağıq. Çox maraqlı mövzulara toxunacağıq. Xahiş edərəm, mütləq olaraq bizi izləyin, məlumatlanın, faydalı məlumatlarla paylaşacağıq. Qonağım Brizel Göz Klinikasının cərrah oftalmoloqu Dr. Emil Qafarlıdır. Hoş gəlmişsiniz, doktor. Və istərdim, tamaşaçıların sualları varsa mütləq bizlərə versinlər. 012-404-3110 bizim canlı bağlantı nömrəmizdir və Instagramda həkim alt xətt işi səhifəsində də doktora suallarınızı ünvanlaya bilərsiniz və mütləq özü cavablandıracaq. Necəsiz, Emil doktor? Çox sağ olun, minnətdaram. Siz necəsiz? Biz də yaxşı olmağa çalışırıq. Mən bilirəm, hər dəfə biz sizinlə işdə də olduqda bu vəziyyəti müzakirə edirik. Artıq tanışlarımızda çoxlu xəstələnənlər var və vəziyyətin, reanimasiyada vəziyyətin ciddiyyətini bilirik və inanmayan insanlar bizi məyus edir həqiqətən. Mən istərdim, bax, siz də bir müraciət edək, həm həkim kimi, həm vətəndaş kimi. Sizi tanıyanlar, sizin xəstələr və sizə inananlar da, bax, bu sizin dediyiniz biz məsləhətlərə rəayət etsinlər. Buyurun. Əlbəttə ki, indiki dövrdə artıq deyilənlərə əməl etmək bir zərurətdir. Maska taxmaq, sosial distansiya, bir də təmizlik, yəni əl təmizliyi. Maska taxmaq və deyilənləri eləmək yaxınlarına sevgi əlamətidir. Mən belə deyərdim, yəni diqqət əlamətidir. Yəni bunu eləmədikdə artıq biz onlara qarşı bir cinayət işləmiş oluruq. Bunu nəzərə alaraq deyilənləri eləsinlər. İnşallah qısa zamanda bunları atlatacaq. İnşallah. Və bir demək istərdim, o inanmayanlar var. Olsun, siz inanmayın, amma maskanı taxın. Maskanı taxa-taxa inanmamağa davam edin. Biz bu günləri yaşa bağlı torlu qişa xəstəlikləri haqqında danışacağıq. Ümumiyyətlə, sizin rast gəldiyiniz ən çox 50 yaşdan yuxarı insanlarda hansı xəstəliklər daha çox rast gəlinir? Əvvəla bu xəstəliklərin əlamətləri haqqında danışmaq istəyərdim. Çünki xəstələr ilkin olaraq hər hansı bir şikayətlə gəlir. Çünki başlayan prosesi ancaq biz görə bilirik müayinə zamanı. Xəstələr ilkin olaraq, məsələn, gözümüzü göstərək burada zəhmət olmasa, şüalar buradan düşür və görmə mərkəzimizdə əks olunur. Burada isə görmə əmələ gəlir. Daha doğrusu, görüntü buradan sinir vasitəsilə beynə gedir, görmə əmələ gəlir. Xəstələrin ilkin olaraq ən çox gördükləri şikayətlər uçuşan nöqtələrdir, qığılcımlardır. Bəzən görmənin yarı itməsi, bəzən tam itməsi, bəzən pərdə şəklində yuxarıdan, sağdan, soldan, aşağıdan olmasıdır. İlkin olaraq uçuşan nöqtələrdən danışmaq istəyərdik. Bundan daha çox flotters deyilir ümumi olaraq. Yəni, uçan sinəklər və yaxud da uçan milçəklər, belə deyək. Qara uçan nöqtələr daha çox müraciət edəndə deyirlər, qara nöqtələr gəlir və onların həyat keyfiyyətini, həyat tərzini aşağı salır və ona görə də insanlar çox 100% görürlər, amma deyirlər ki, yox, gözümün qabağında uçan nöqtələr var, bunlar məni narahat edir. Bəli, buyurun.
Yani çox hallarda, 90% hallarda bunlar çox önəmli şikayətlər deyil. Səbəb nədir burada? Gördüyümüz kimi gözünün içində bir boşluq var. Bəli. Əslində burada boşluq deyil de gel kimi bir maddə var. Yəni bu çiğ yumurtanın ağı kimi bir maddə var. Burada kollagen lifləri və eyni zamanda granot turşusunun sayəsində çoxlu miqdarda maye yığılıbdır. Zamanla yaş artdıqca necə ki dərimiz keyfiyyətini itirir, saçımız ağarır. Eyni şəkildə buradakı liflər də keyfiyyətini itirdiyi üçün destruksiya olmağa başlayır. Yəni şəffaflığını itirir, bulanır. Və şualar buradan düşəndə gözün dibinə o mühitdən sınaraq keçdiyi üçün gözün dibinə onların kölgəsi düşür. Yəni bizim gördüyümüz əslində bir kölgə oyunlarıdır. Hər kəs də öz fantaziyasına uyğun, biri milçəyə oxşadır, biri hörümçəyə, biri ilan oxşadır. Normalda əhalinin 70-80% faizində bunlar var. Yaş artdıqca daha da artır, amma bunların bizim üçün heç bir təhlükəsi yoxdur. Təhlükəli olan məqam odur ki, yaş artdıqca bu şüşəyə bənzər cisim, necə ki vücudumuz, bədənimiz nəmi itirir. Bu da nəmi itirdiyi üçün başlayır həcmi kiçilməyə. Həcmi kiçildiyi üçün gözün divarlarından başlayır yavaş-yavaş soyulmağa. Soyulanda bəzən torulu qişanın bir hissəsində, bəzi hissələrində möhkəm yapışdığı üçün oradan torulu qişanın və yaxud da damarın bir parçasını qoparda bilər. Artıq belə olanda çox ciddi bir şikayətlər ortaya çıxır. Çoxlu sayda uçuşan nöqtələr, qığılcımlar və belə olanda xəstələr mütləq göz həkimindən müraciət eləməlidir. Nəyə görə? Çünki qığılcımların olması və çoxlu uçuşan nöqtələrin olması torulu qişa yırtığının əlamətləri ola bilər. Kənarda olanda və ölçüləri kiçik olanda və həmən yırtıqların altına maye keçməyəndə biz lazer, argon lazerinin onun ətrafını bərkidirik və xəstə normal həyatına davam edir. Yox, əgər yırtıqdan maye keçibsə, torlu qışa, bax bu narıncı təbəqəni soyursa artıq əməliyyat lazım olur və ciddi əməliyyatdır. Ona görə qığılcımlar, ildırım kimi, şimşək kimi və anidən uçuşan nöqtələr olduğunda xəstələr gözləmədən həkimə müraciət eləməlidir. Başqa şikayətlərdən danışmaq istəyərdim. Məsəl üçün, müəyyən yaşda xəstələr deyir ki, mərkəzi görməmdə zəifləmə var. Oxuyurlar, televizora baxırlar, doktor, görməm yavaş-yavaş zəifləyir. Çox önəmsəmirlər. Bir gözü yaxşı görür, o birisi gözü deyir ki, eybi yox, bundan idarə eləyərəm. Amma artıq bir etapdan sonra baxırlar ki, mərkəzi görmə o gözdə tamamən yoxa çıxıbdır. Müayənə vaxtı aşkarlanır ki, görmə mərkəzinin, yəni sarı nöqtə dediyimiz makulanın fərqli-fərqli degenerativ xəstəlikləri ortaya çıxır. Onlardan ən çox yayılmışı yaşa bağlı makulyar degenerasiyadır. Bax, gördüyümüz bu nöqtədə təqribən 1 mm sahədə görmə mərkəzimizdir. Əsas görmənin %90-95% burada görüntü əmələ gəlir. Geri qalan sələsə periferik görmədir. Ona görə mərkəz tutulanda mərkəzi görmə pasiyentlərdə qalır. Daha doğrusu mərkəzi görmə pasiyentlərdə itir, periferik görmə qalır. Bu tam körlüğa səbəbiyyət verməz, amma ciddi şəkildə pasiyentlərin aktiv həyat tərzini təsir eləyər. Yəni, əgər yazırsa, bilgisayarda işləyirsə və yaxud da həssas işlər görürsə, məsələn, zərgərdirsə və yaxud da həkimdirsə, artıq iş görə bilməz hala gəlir. Amma normal çöldə bu arada az çox özünü idarə biləcək. Yəni, mən bir əlavə etmək istəyirəm. Ümumiyyətlə deyək ki, əsas olaraq insanların narahat olduğu məqam onların yaxına görmələrinin pis olmağı da çox düz qeyd etdiniz. Yəni, fikir vermirlər, deyirlər, yaşa bağlıdır, ola bilər və həkimə müraciət etmirlər. Amma ilk olaraq elə yaxına görmə həm değişir, həm də ölçülər forması değişir. Bəli. Yaxına görmə düzgün qeyd elədi, çünki diqqət tələb edən işdir, xırda işlərdir və baxanda pasiyentlər əgər o problemli gözlə baxsalar, görəcək ki, sətirlərdə əyilmələr var, sətirlərdə və yaxud düz xətlərdə qırılmalar var, ləkələr var. Bu artıq makulyar degenerasiyanın əlamətləridir və gözləmədən həkimə müraciət eləmək lazımdır, çünki itirilən vaxtda biz mövcud görməni geri qaytara bilmirik. Yəni, ən yaxşı ehtimalda xəstə hansı görmə ilə müraciət edibsə, o görməni də yola salaraq və o görməni saxlaya bilirik. Amma müalicələr olunmasa, təbii ki, görmə azala-azala gedir və haradasa, demək olar ki, körlüğa gətirib çıxara bilər. Müalicədə istifadə olunan əsas üsullardan biri, belə deyək, iki növ var növlərinə ayıraq, quru və yaş tip var. Quru tiplər adətən buradakı sinirlərin yavaş-yavaş quruması ilə müşahidə olunur. İllər ərzində çəkən bir prosesdir və xəstələrin çox şikayəti olmur, amma quru tipləri təsbit eləmənin əhəmiyyəti ondan ibarətdir ki, gələcəkdə
Böyük ehtimal bu yaş tipi keçəcəkdir. Ona görə pasiyentlere heç olmasa 6 ayda bir müayinə eləmək lazımdır ki, vaxtı-vaxtında yaş tipi keçdiyi andan artıq göz daxili inyeksiyalara eləmək lazımdır. Quru tipdə tövsiyə elədiyimiz çox bir şey yoxdur. Kontrollar, antioksidan tərkibli vitaminlər, belə deyək, qida əlavələri, bəli. Lütein, zeaxantin, sink tərkibli minerallar istifadə edirlər. Omega 3 deyirlər faydalıdır. Ondan tövsiyə edirik, bəli. Bir də ki, günəşdən, yəni günəşin toksiki şüalarından, ultrabənövşə şüalarından qorunmaq üçün mütləq günəş eynəyi, amma günəş eynəyində mütləq diqqətli olmalılar. Çünki günəş eynəklərinin hər çoxunda ultrabənövşə, bəli, şüalardan qoruyan filtr yoxdur. Yəni, ingilisində UV protection yazır. Buna çox diqqətli olsunlar. Yəni, rast gələ bir günəş eynəyi almasınlar. Bir də ki, həyat tərzi. Yəni, ümumi sistemik xəstəliklər varsa, şəkərdir, yüksək təzikdir, yanaşı xəstəliklər varsa, mütləq bunlar da olmalıdır ki, oradakı görmə mərkəzimiz çox həssas bir orqandır və damarsız orqandır. Oradakı mikrosirkulyasiyanı düzəltmək mütləq lazımdır ki, hüceyrələr ac qalmasınlar. Çünki ac qaldıqda orada hipoksik vəziyyət əmələ gəlir və yeni damar əmələ gəlir ki, yeni damarlarda biz artıq bu yaş formaya keçir. Emil doktor, mən çox özür istəyirəm. Əslində, videomuz da var, orada da görsədim. İndi videoya da baxarıq, tamaşaçımız var, xəttə gözdür. Sabir bəy, buyurun, salam. Buyurun, sualınızı verin. Həkimə sualım vardı. Buyurun. Mənim gözümdə bir törlük sazazı problem. Sol gözün arxasından bir bahar suyu var. Katarakta da yəni. Bəli. Eşitdim tam mən. Bəli, buyurun Sabir bəy, eşitirik. Gözdə, sol gözün arxasından bir bahar suyu var. Gözdə də tüyox körlüğü deyirlər də. Bir el arasında belə xəstəlik var. Onun müalicəsi, əməliyyatı, nəsə bir... Var mı ki, onu elə bilir ki, sağaltmaq da mümkündür, mümkündür. Ona görə mən yemin doktoru yığmışam da. Çox təşəkkür edirəm sualınıza görə. Buyurun, doktor. Deməli, əgər toyuq körlüğü varsa, yəni dediyiniz kimisə diaqnoz, toyuq körlüğü torlu qişanın bir xəstəliyidir. Bu, genetik bir xəstəlikdir. Adətən irsi yolu ötürülür. Və illər zaman keçdikcə, biraz da daha görməmizi zəiflədir. Və yanaşı olaraq dediyinizə görə mirvarı suyu var. Mirvarı suyu görmənizi nisbətən yaxşılaşdırar. Amma əsasən torlu qaşıda problemimiz olduğu üçün görməniz tam bərpa olunmaz. Çünki buradakı, bax, bu buynuz qişamız, bu mirvarı suyu deyək də, linzamız, bunlar optik mühitdir, bunlar ötürücü mühitdir. Əsas qəbul edən torlu qişadır. Yəni, torlu qişa sağlamdırsa görməniz yaxşıdır. Yox, torlu qişada problemimiz varsa, təəssüf ki, görməni tam geri qaytarmaq mümkün deyil. Amma mirvarı suyunun miqdarı artıbdırsa, tam körlük olmasın deyə mirvarı suyu əməliyyatı da tövsiyə olunur. Çox minnətdaram. Həqiqətən təşəkkür edirəm sualınıza görə. Ətraflı bilmək üçün doktora müraciət edə bilərsiniz. Və ümumiyyətlə demək istərdim ki, son araşdırmalar da göstərir ki, sağlam həyat tərzi, hətta normal yürüş etmək, velosipedlə gəzmək, bunlar hətta yaşa bağlı makulyar degenerasiyaların progressivləşməsini dayandıra bilir. Ona görə mütləq olaraq sağlam həyat tərzi edək, şəkəri kontrolda saxlayaq, təzgi kontrolda saxlayaq. Emin doktor, pasiyentlərinlə çox verdiyi sual, hansı daha yaxşıdır, hansı daha qorxuludur, yaş tip, quru tip, bax bu haqda ətraflı deyərdiniz. Təbii ki, yaş tip daha qorxuludur. Dediyim kimi, yaşa bağlı görmə mərkəzində makulamızda lipofusin deyilən bir maddə yığılır. Necə ki, yaşlı insanlarda bəlkə də görmüşsün, əllərinin üzərində xallar yığılır. Əslində, o xal deyil. Lipofusindir, illər ərzində maddələr mübadiləsinin artığıdır. Eyni şəkildə də burada da görmə mərkəzimizdə həmən sarımtıl pigmentlər yığılır ki, onların geri dönüşü mümkün deyil, sorulması mümkün deyil. Və bir müddət sonra artıq o maddələr qan axımının, oksigen axımının qarşısını alır hüceyrələrə qarşı və orada hipoksik vəziyyət əmələ gəldiyi üçün vücud avtomatik olaraq ora yeni damarlar göndərir ki, kömək eləmək istəyir əslində, amma köməkdən daha çox ziyan vermiş olur. Bu artıq yaş formaya keçir. Yaş formada orada damarlarda maye sızması, qan sızması olur ki, və uzun müddət bu maye ödəm deyirik və qan qaldıqda oradakı hüceyrələr tələf olurlar və mərkəzi körlüğa gətirib çıxara bilir. Bunun qarşısını almaq üçün əlimizdə əsas bir vasitəmiz var. Fərqli iynələrimiz var. Mahiyyət etibarilə hamısı eynidir.
İlkin olarak hasta müraciət edəndə, əgər həqiqətən yaş tip maküler degenerasiya varsa, 3 dəfə ard arda bir ay arayla vururuq. Sonra daha sonra ehtiyaca görə, yəni ayda bir dəfə, 3 ayda bir dəfə, ildə bir dəfə, hətta elə olur ki, bir neçə iğnədən sonra, 3 iğnədən sonra tamamen belə deyək, sızma dayanır. Amma kontrol yenə də davamlı olmalıdır. Ümumiyyətlə, torluq işıq xəstəliklərində, bütün xəstəliklərdə olduğu üçün, takip çok önemlidir, yani kontrol çok önemlidir. Çünkü bütün hastalara deyirik, mesela diabetik hastalarda da, helalde bunlarda da, torluq işəsi beynin bir parçası olduğu için, sinir toxuması olduğu için burada itirilen görme, təəssüf ki, geri qayıtmaq olmur, yani qaytarmaq olmur. Ona göre vaxtı vaxtında bizim müdaxiləmiz ve hastanın nizam intizamlı hayat tərzi, aktiv hayat tərzi ve deyilənlere əməl eləməsi nəticəsində Allah'ın köməkliyi ömürlərinin axırına kimi körlükdən canlarını qurtarır. Amma ən əsası özləri vaxtı vaxtında həkimə müraciət etməklə və bir iğnədən sonra tamamilə qurtuldum demək belə bir şey yoxdur. Dünyanın heç bir yerində yoxdur və bizdə də yoxdur. Yəni möcüzə biz yaratmırıq. Sadəcə olaraq olanı protokolla müalicə edirik. Sadəcə vaxtında müraciət etməlidirlər. Bizim tamaşaçımız var. Əli bəy, buyurun. Mən həkim. Sizden çok xahiş edirəm. Mənim gözümde yaş kanalında tutulma var. Həkimə də getmişəm, mənə deyirlər ki, müalicə yazı, çok müalicə yazıblar. Ancak heç bir xeyri olmayıb. İndi bir neçə vaxtdan sonra əməliyyat olunmalıdır. Mən xahiş edirəm, bu əməliyyatın olması da mənim gözümdən bir də su axacaq, yoxsa yox. Təşəkkür edirəm sualınıza görə, buyurun. Deməli, düzdür, mövzudan biraz kənardır. Amma olsun. Bəli, sağ olsun, pasientimiz zəng edib sualını verir. Müəyyən yaşdan sonra hər iki qapağımızın iç tərəfində punktum dediyimiz göz yaşı nöqtələri var ki, bu göz yaşı nöqtələri ya kanalın özü, ya nöqtələr belə deyək, ətrafındakı əzələr tonusunu itirir və daralırlar. Və xəstədə yaşarma şikayəti olur. Elə xəstələr var ki, çox bunu ciddiyə almırlar, amma bir çox xəstələr diskomfort əmələ gəldiyi üçün davamlı gözlərini silirlər. Hətta bəzi xəstələrdə göz yaşı kisəsi də düzgün drenaj olmadığı üçün iltihablaşır. Bir dəfə, iki dəfə, artıq bir neçə dəfə ildə bu iltihab olursa, bu artıq əməliyyata göstərişdir. Yox, normal şəkildə yaşarma varsa və pasiyent belə deyək, bu pasiyenti yormursa, həyatına diskomfort gətirmirsə, bu şəkildə də təbii ki, davam eləmək olar. Əməliyyata göstəriş varsa, mütləq əməliyyat olmalıdır, çünki işin başqa çözüm yolu yoxdur. Adətən bu əməliyyatlar çox hallarda başarılı olur, çox nadir halda təkrar əməliyyatlar olur. Yəni, əməliyyat məsləhətdir, olunsanız yaxşı olur. Emil doktor, biz progressivləşməni, yaşa bağlı bax xəstənin iynə vırıldı və kontrolu nə ilə edirik, müayinəni diagnostik olaraq o haqda danışardınız? Müayinə ilkin olaraq həkim müayinəsidir. Çünki göz dibi müayinəmiz, pasiyent gəlir, damla tökürük, bəbəyimiz genəlir. Göz dibinin həkim tərəfindən, belə deyək, biz indirekt müayinə deyirik. Bir daha vasitə, oftalmoskopik. Bəli. Bu müayinə heç nəyinə əvəz olunmur. Buna həkim baxır, orada görmə mərkəzində müəyyən dəyişikliklər aşkarlanır. Ondan sonra xəstəni osti deyilən bir müayinə metodu var, ona yönləndiririk. Optik koherens tomografi dediyimiz. Bu artıq görmə mərkəzinin, o deyirik ki, 1 mm'lik sahə var. Biz onu gözlə təbii ki, dəyişikliklər görürük, amma histoloji səviyyədə onu görə bilmədiyim üçün ostiyaya göndərir və ostiyada artıq orada mayenin miqdarı nə qədərdir, qansızma nə qədərdir, hansı təbəqələr zədələnibdir, onu əldə edirik. Və eyni zamanda ostinin olması bizim üçün gələcəkdə xəstəni izləmək üçün lazımdır. Çünki üçüncü iğnədən sonra biz təkrar osti təyin edirik, 6 ayda, ildə bir dəfə artıq baxırıq ki, əlimizdə başlanğıc bir sənət olmalıdır ki, ona əsasən obrislərə baxaq görək, işimiz yaxşı gedir yoxsa yox. Yəni, iğnələrə pasiyent cavab verir, yəni müalicəyə cavab verir yoxsa yox. Osti deyilən metoddur, bir də osti qədər olmasa da angiografiya dediyimiz, fundus angiografisi dediyimiz bir metod var ki, orada artıq damardan kontrast maddə yer edilərək göz dibindəki sızmanın yerini və miqdarını və aktiv, belə deyək də, nə dərəcədə şiddətini aşkarlayırıq. Əsasən bu metodlardan istifadə olunur.
Aydındır. Və ən pis gedişat budur ki, xəstə qəfil olaraq damar sızması, damar partlaması nəticəsində yaş formada, yaş makulyar degenerasiyada qəfil görmələrini itirirlər. Bax, bu ən pisdir və bunların daha çox səbəbi vaxtında iynəyə gəlməmək, vaxtında müayinə olmamalıdır. Bu haqda danışardınız? Belə hallarda, dediyiniz hallarda təbii ki, qan miqdarı çox olduğu üçün ani belə deyək damar patlaması, ani qan sızması olduğu üçün bəli, neovaskular membranı. Onda qanın miqdarı çox olduğu üçün bəzən bunlar iynəyə cavab verə bilmirlər. Yəni belə xəstələrimiz olubdu. Belə olduğu hallarda, yəni iynə ilə yoxluyuruq, qan geri sorulmursa, bir müddət sonra təqribən bir ay, ay yarım sonra artıq bunu vitrovitrinal cərrahə yönləndirir ki, oradakı qanı vaxtında götürsünlər. Çünki orada qan qaldıqca orada fibrozlaşma prosesləri gedir və hüceyrələr qidalanıb bilmədiyi üçün tələf olur və geri qayıtması olmur. Yəni, doktor, makulyar degenerasiyası olan insanlarda, kataraktada əmələ gəlir və bəzən mirvari suyu o qədər yetişir ki, biz göz dibini görə də bilmirik. Bu haqda danışardınız. Deməli, çox yaxşı məqama toxundunuz. Pasiyentlər gəlirlər makulyar degenerasiyayla və eyni zamanda mirvari suyu da var. Amma az öncəki pasiyent dediyi kimi, o retinitis pigmentozadakı, yəni toyuq körlüğündəki, biz pasiyentə deyirik ki, əvvəlcə əməliyyat olunmalıdır, sonra ki, göz dibini yaxşı izləyə bilək. Çünki mirvari suyu artdıqca bizim göz dibini gözlə izləməmiz və yaxud da başqa subyektiv cihazlarla, ostilə, angiografi ilə göz dibini görməmiz mümkün deyil. Ona görə bu hallarda mirvari suyu əməliyyatı təbii ki, nisbətən xəstənin görməsini yaxşılaşdırmaq üçün, amma daha çox xəstəni izləmək üçün, yəni xəstəliyin progresiyasını görmək üçün olunur. Daha sonra da ona uyğun və yaxud da yanaşı ona uyğun olaraq göz dibi müalicəsi aparılır. Əslində, əməliyyat öncəsi proqnoz, yəni heç kəs sığortalanmayıb, hər kəsin göz dibində makulyar degenerasiya ola bilər və göz dibini görə bilmiriksə, çünki mirvari o qədər yetişdirilib ki, o vaxtında gəlmir. Ona görə mütləq biz də müzakirə edirik ki, yəni göz dibində problem olsa görməyə təsir edə bilər. Əgər bir dərman, biz dərman adı çəkmirik, sadəcə mən bilmək istərdim, baxın sizin yanaşmanız necədir. Əgər bir dərman intravitreal anti-VEGF kömək etmirsə xəstəyə, siz artıq nə edirsiniz? Bax, ikinci etap olaraq. Belə deyək, istifadə elədiyiniz 3 dənə molekul var. Bevacizumab, obirisi ranibizumab, obirisi də aflibirsept. Yəni, adətən maliyyət cəhətdən olaraq bevacizumab ən ucuz olanıdır. Bu adət, belə deyək, ilk dəfə kolon kanseri olan xəstələrdə istifadə olunubdur və onlarda görüblər ki, görməsi bir hissəsində yaxşılaşır. Baxıblar ki, eyni zamanda gözdəki damarların da geri solmasına köməklik edir. Rutin olaraq bundan istifadə edirik. Amma bəzən cavab verməyəndə obrisin molekullardan, yəni ranibizumab və yaxud da aflibirseptdən də istifadə edirik. Çünki cavab vermədikdə ola bilər ki, obrisin molekullarda plazmatik faktorlar və məsələn, aflibirseptdə ona daha yaxşı cavab verir və belə deyək, bu birisi bevacizumabda bir aydırsa təsir müddəti, aflibirseptdə məsəl üçün təqribən bir 3 aya qədər gedir. İstərdim, biz yaşa bağlı düzdür bu makulyar degenerasiyanı müzakirə elədik. İstərdim, diabetik retinopatiyalardan danışaq makulyar ödəm. Bax, makulyar ödəm, katarakta cərrahəsi. Əslində, bu da bizim həssasdır. Buyurun. Keçən dəfə danışmışdıq, amma diabetik retinopatiya elə bir mövzudur ki, yəni buna hər dəfə toxunmaq lazımdır. Çünki bəlkə də əsrimizin ən böyük bəlasıdır diabetik retinopatiya. Qısaca demək istəyərdim ki, diabetik retinopatiya zamanında eyni torlu qişanın bütün səthində dəyişikliklər əmələ gəlir. Çünki diabetik retinopatiya vaskulyar bir prosesdir. Yəni damarları xırda, kapilyar damarları vuran prosesdir. Və burada damar tıxanmaları olur, damarın keyfiyyəti azalır, damar keçiriciliyi belə deyək, artır, qan sızmaları, maye sızması olur, damarlar tıxanır və eyni zamanda qan sızmaları olur. Bunun qarşısını almaq üçün təbii ki, diabetik xəstələr heç bir şikayəti olmasa da ildə bir dəfə müayinədə olmalıdır. Artıq şikayətləri varsa, 6 ayda bir ehtiyac olduqda, 3 ayda, hətta ehtiyac olduqda hər ayda görüşürük bu xəstələrlə. Əlimizdə olan əsas 2 dənə silahımız var, belə deyək, argon lazer və göz içi
iğneler. Argon lazer olmazsa olmazımızdır. Geçen defa dedim, bu bizim kızıl standartımızdır. Yani bütün diyabetik hastalara müayene etaptan sonra olunmalıdır ki tamam körlükten hastaları koruyak. İğneler ise ihtiyaç oldukça, maye yığıldıkça, yeni vasküler damarlar əmələ gəldikcə, yeni damarlar əmələ ki onu vururuq. Vaxtı vaxtında kontrola gəldiklərində Allah'ın köməkliyindən görmələri ömrünün axırına kimi gedəcəkdir. Və burada əlavə eləyək, aktiv həyat tərzi. Aktiv yani, həyat tərzi. Burada aiddir. Yəni ki, biz demirik ki, deyəcəksiniz ki, biz yaşlı adam necə idman edib filan. Sadəcə təmiz havada gəzirsiniz, parka çıxırsınız, gəzirsiniz. Bax, bundan istifadə edə bilərsiniz. Və buyurun. Yaşa bağlı eyni zamanda damar tıxanıqlıqları da olur. Bəli, bəli, buyurun. Yani, buna da bir qısa da toxunardıq ki, bu da tez-tez rast geldiğimizdir. Tromboz insanların dedikleri. Bəli, kısaca belə desək, tromboz. Burada iki cür arteriyalar, gördüğümüz kimi kırmızı arteriyalarımızda, göylər venalarımızda arteriyan tıxanmaları olur, bir de venaların. Təəssüf ki, arteriyan tıxanmalarında prognoz heç də yaxşı deyil. Yəni, ilk bir neçə saatte xəstə müraciət elədiyində hiperbarik oksigenasiya və yaxud da göz təzyiqini aşağı salmaqla qismi biraz görməni bəlkə geri qaytarmaq olur, o da çox azdır. Amma adətən xəstələr onu bir neçə gün sonra, bəlkə də bir neçə ay sonra bəli, hiss edirlər. Ona görə bu hallarda proqnoz çox da yaxşı deyil. İkinci olaraq venaların tutulması var. Burada iki yerə ayrılır əsasən. Mərkəzi vena tutulması, bir də ki, şaxəsinin tutulması. Mərkəzi vena tutulmasında şiddətindən, damarın tutulma şiddətindən asılı olaraq ya tam görmə azalır, ya da ümumi olaraq belə bir duman gəlir gözün önündə. Şaxəsinin azalma, tutulmasında isə görmə yarı olur. Yəni pasiyent ya yuxarını, yəni aşağı tərəf tutulubsa yuxarını, yuxarı tərəf tutulubsa aşağını az şəkildə görür. Burada təbii ki, ilkin olaraq müayinə lazımdır. Müayinədən sonra OCT eləyirik, çünki görmə mərkəzi tutulub yoxsa yox. Bəzi hallarda maye, görmə mərkəzində maye azdırsa, damar tıxanıqlığı çox deyilsə, iki həftəyə qədər bəzən gözləyirik. Çünki dediyiniz tromplar və yaxud da həmən xolesterin parçasıdır və yaxud da yağdır, və yaxud da damarda daralma varsa, spazma var. Bu aradan qalxdığında, nisbətən faktor ortadan qalxdığında açılma ehtimalı var. Bəzən olur belə şeylər, amma adətən açılmayanda artıq göz daxili inyeksiyalara, iğnələrə başlayırıq ki, burada məqsəd damar bütövlüyünü təmin eləməkdir. Damar belə deyək, sızmasının qarşısını almaqdır ki, sızan maye görmə mərkəzinə tutmasın. Çünki burada da maye miqdarı çox sızanda görmə mərkəzindəki hüceyrələr, fotoreseptorlar qidalana bilmirlər və tələf olurlar. Aydındır. Bu zamanda müalicəni vaxtında etdikdə insanların görməsi normal qalır. Yəni, bəli, venoz tıxanıqlıqda belə deyək, adətən görmənin hətta bəzi xəstələrdə %100 qaytara bilirik, bəzi xəstələrdə isə bir hissəsini qaytara bilirik. Amma tam işemik formalarda təəssüf ki, bunu da qeyd eləmək lazımdır. Burada nəticəmiz çox da yaxşı olmur. Aydındır. Emil doktor, təşəkkür edirəm. Vaxtımız çox sürətlə getdi. Çünki çox maraqlı mövzular danışırıq. Vaxt necə gəldi, biz də onu hiss etmədik. Hörmətli tamaşaçılar, qonağımız Brizel Göz Klinikasının cərrah oftalmoloqu doktor Emil Qafarlı idi. Yaşa bağlı makulyar degenerasiya, ümumiyyətlə yaşa bağlı turlu qışaq xəstəliklərindən danışdıq. Mən bir əlavə etmək istərdim ki, sağlam qidalanın, bu aralar ıspanaq yiyin, qarğıdalı yiyin, istiot yiyin. Yəni ki, bax belə göz dibini qidalandıra bilərsiniz. Geyimə görə Mango mağazalar şəbəkəsi təşəkkür edirəm və siz də mağazanın onlayn xidmətindən istifadə edə bilərsiniz. Sabah görüşmək ümidi ilə sizlərlə sağollaşıram. Mütləq özünüzə, yaxınlarınıza yaxşı baxın, özünüzü qoruyun. Sabah görüşmək ümidi ilə sağ olun.